Cəfər Cabbarlı metro stansiyasında bu ilin sonuna qədər əsas inşaat işləri başa çatdırılacaq. Munir TV xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib. Gələn il platforma səviyyəsində son tamamlanma, yəni üzlük işləri və infrastrukturun qurulması ilə bağlı digər işlər aparılacaq. Daha sonra vestibül səviyyəsində və 28 may stansiyasına keçid səviyyəsində təmir bərpa işlərində başlanılacaq. Görüləcək işlərin həcmi barədə ictimaiyyətə əlavə məlumat veriləcək.